Hər bir mövzu seçib nəzmə çəkir. Hər bir mövzu seçib nəzmə çəkir. Mən də dedim Əli haqqında yazım, eşq adına xidmət edim. Ta əzəldən bu zərif mətləbə diqqət yönəlib. Əli ibn Əbi Talib necə dünyaya gəlib? Fatimə binti Əsəd Şəhr-i Rəcəb gündə cümə təvaf etsin deyə evdən sələ çıxmışdı demə. Kəflətən ağrı tutur Kəbəyə doğru yol alır. Edir Allah həmin an möcüzə divar yarılır. Ana bətnində uşaq Lavhə-i Həramə daxil olur. O müqəddəs yerə rəhmət bərəkət nazil olur. Budur Allahın evi Kəbədə göz açdı Əli. Gəlişi ilə cəhana, aləmə nur saçdı Əli. Hələ Beytül Haramı Fatimə tərk eyləməmiş, necə övlad doğulub, məğzini dərk eyləməmiş, o mübarək vücud al Kəbədə lütf etdi Xuda, uşağın ismin Əli qoydaya yüksəldi nida. O Əli ki, sürəcək ömrünü parlaq və təmiz, olacaq Əhmədə hər mənada qardaş da kəriz, Rəsulullahun əhat yoldaşı Həzrət Xədicə, necə ilk iman edən kəsdir Əli də eləcə. Onu bu vət qoxusun, hissədən ilk insan olub, onun imanı da peyğəmbərə ilk iman olub. Yeni qoymuşdu qədəm 10 yaşına, ismi gözəl, hətta qalmışdı namaz Məkkədə hər kəsdən əzəl. Bu özəl xislət ona lütf idi, bir əhsan idi. Həm ona tərbiyəçi paq seçilən insan idi. Beləcə gənçliyini sürdü ibadətlə Əli, yeddi qüdrət çağına güc və cəsarətlə Əli, gecə gündüz qoruyub dinini mərdanə kimi, dolanardı Rəsulun başına pərwana kimi. Bir gecə Məkkəlilər gizlicə qurmuşdu plan Allahın elçisini öldürərlər yatdığı an, amma kəfirlərin idba uraməlin Allah ona hicrət et əmrini verməklə edir ağə ona. Bizə bu hadisə haqqında yazır ali kitab uca Allah onların hiləsinə verdi cavab bu ki bir ayədir Allah kəlamın tutma ucuz surətül anfalı aç elə nəzər ayə 30 Nəbi Allah suyulqəs taqda xəbərdarlıq edir. Əli peyğəmbər üçün gör nəfədakarlıq edir. Gecə zülmətdə onun tək yatağında uzanır. Evə gircək Quraysh kafiri şaşqın dayanır. Niyə ki yatan kəs Əlidir. Evdə deyil xətmi Rəsul. Belə bir təhlükəyə cürət edər hansı oğul? Edən əlbəttə Əli'dir. Belə mi hiç bir kişi şey. ona ox bənzər olan qeyri cəsarətli kişi? Şey. Yox əgər şəkk gələsəm bu Əli olmaz heç vaq. Bəqərə surəsi ayə 207-yə bax. O zaman baş verən hər qəzvədə olmuşdur Əli, özü də hər zaman öncərgədə olmuşdur Əli. Gəl onun mən sənə bir-bir zəfərindən danışım, hünərindən, vüqarından, təpərindən danışım. O Bədrdə elə bir aut eləmişdir ki, Xuda deyib, "Sən Əliyə verdil ləqəb Şir" Xuda. Ühüd haqqında deyim diqqətlə ailə nəzər qur ağam Heydər kərrar necə göstərdi hünər indi göydən yerə Cibril tərəfindən bu şuar nə Əli'nin nə də o zülfüqarın bənzəri var dəriniz qoydu o gün tarixə xəndək döyüşü yeniyətmə Əli və pəhləvan Əmrin görüşü kafərin şauha qəzəb versə də i İran zəməli siyirib zülfüqarı vurmadı səbr etdi Əli cinonun davası pərvərdigara xatir idi yoxsa ilk andaca məhv eləməyə qadir idi azacıq var gəl edib zərbəsini endirdi ona o haramzau da kəsin ömrünü çatdırdı sona bu dem Allah rəsululu netqi cemaətdən oca vurulan zərbə dedi kullu ibadətdən uza Necə mətf eyləyim mən Əbu Talib balası, Allah ol şəxs ləfət eylədi Xeybər qalasın. Hələ Xeybərdə döyüş başlamağa vardı zaman Əliyə verdi zəfər bayrağını, fəxr-i Cəhan. Cəngə gircək gətirirlər zəyəmə meydanı Əli zərbə vurmazdı hədər, Allahın aslanı Əli. Öyünən yahüdələr düyçar olur dərdsərə. Niyə? Ki Əli Haris ilə mərhəbi sərmişdi yerə. O zaman güc Əli də açdı öz andavzasını, qoparıb Xeybərün adlı yerə dərvazəsini. Beləliklə Əliyə qarşı tərəf məğlub olur. O alınmaz qalanı fətc etmək mənsub olur. Əli haqdır deyə hər bir dəyüşün qalıbidir. Bilir ərkəs bunun məvlam nə hünər sahibidir belinə dəstizi rəh geyməyi bilməzdi gərək çünki düşmənlərə heç vaxtı çevirməzdi kürək Hələ Buxorəsidir var əlidə öylə məqam nəfəz ilətdir o dərkə iləyə bilməz bir adam elə bir kəsdir o kəs iblisi heyrätdə qoyub doğulandan onu öz qəlbinə həsrətdə qoyub belə təqvası olan laiq idi öndər ola, xatəmül-ənbiyadan sonra gələn rəhbər ola. O qədirxum günüdür ki, buna diqqət yönəlir. Rəsulallaha o gün vəhyl olur, ayə gəlir. Nə gəlir? Sənə Rəbbin tərəfindən gələni təbliğ elə. Bunu etməzsən əgər həccətün əskidir hələ. Daha ətraflı baxın, Maida 67. Üst tutup ümmətə məhbubi bəşər arz etdi. Mənə vacibdir qədirxumda yığıb ümmətimi yeni rəhbər seçərək xətm etdimiz həccətimiz Aranızda iki şey Quran ilə Əhləbeyt sizə məndən bir əmanətdir deyə etdi qeyd. Dedi onlar bilə ayrılmayacaq məhşərədək bu əmanətdən uzaq düşməyə bir bəndə gərək. Məsələ başqa önəm kəsb eləyirdi bu səfər Əliyə gör necə peyğəmbərimiz verdi dəyər. Mən kimin rəhbəriyəmsə ona rəhbərdir Əli. Yəni məndən sonra siz ümmətə sərverdir Əli. O mənim canişinimdir, mənə qardaşdır Əli sıqaşkar bu da Musa ilə Harun məsəli yenə də üst tutaraq haqqın ocaq dərgahına əl açıp xətmi rəsul etdi dua Allahuna əlini kim ki sevər bəslə məhəbbət sən ona yox əgər düşmən olarsa özün ol düşmən ona ahmed öz borcu nə dav eyləməyən nail olur yeni bir ayə gəlir maide 3 nazil olur Allahın lütfünə bax, gör necə vəhyi elədi o, sizə öz nə'mətimi xətm elədim söylədi o. Hansı gündən Əli rəhbərliyini icra etdi, o xilafətdə ədalət evini inşa etdi. Nə zaman görsə idi xalqı şikayətdə Əli, olub adil həmişə, hökmü qəzavətdə Əli. Nə görün var mı biri, satsın ədalətdə ona, nə də bir bənzər olan yoxdur səxavətdə ona, rükühalında zəkat vermiş idi Həzrət Əli, Məidə 55-ə bax, bizə gör kimdir Vəli? Əli tövhid kimi bir ilmi nəzəl mənbəyidir, Əli İslamda olan fikhin əsas mənbəyidir, ən gözəl təfsir edən nautiqi Qurandır Əli, sahili olmayan hikmət dolu imandır Əli. Nə səadətdir bu peyğəmbərə olmaq kürəkən, nə fəxərətdir bu peyğəmbərə olmaq kürəkən. Buna rəğmən yenə də o oh, həmdan salidə idi, o Əli ki, hələ xilqətdən əsil zadə idi. Nə qədər istəsə də ömr eləsün sakit həyat, yenə də xaricilər həzrəti qoymurdu rahat. Onların vay halına, doğru yola gəlmədilər. O imamət nurunun qadrını heç bilmədilər. Oqyunay məzlum maqam küfədə məsiddə idi, qatılıb Rəbbinə hər kəsdən əlahidə idi, onun rəhmət dənizində elə bil yanğanlar, fəqət indi pozacaqdır sükütü fırtınalar. İbn Mülcəm deyə bir naməcbin fikrinə bax, lənətullahi əleyhin hələ bir məkrinə bax. Əyilib səcdə edərkən əlini yavrələdi, üzü dönmüş necə Zəhra ürəyim pağrələdi. Yıxılır ali hidayət sütunu, ah o zaman ağ biz feyzə çatır məh mübarək ramazan hüseynlə həsənin qəlbinə gəm hakim olur dəfn olarkən ona cəbrail özü xadim olur cəm olup izdiham arxa mələkət ön tərəfə o yetimlər atasın dəfn edilə yillər necəfə İndi gəl fikirlə gör halatı Zeynəb necədir? O xanın Fatimənin qoyduğu məktəb necədir? Necə olsun? Ürəyin dərtdürüb, qəm bürüyüb, acı həsrətlə dolan gözlərini nən bürüyüb. Bu qədər möhnətə Zeynəb necə düşsün, anasız? O gecə qaldı bütün əhli müsəlman atasısız. Sən bir öz saydığını say, o fələk görünə sayır. Bunu şam əhli duyarkən belə bir şayə yayır. Əli qılmazdı namaz, məhsit arau, Heydər arau, əlinin qətli hara, mehrəpar ara, minbər ara. Bunu bilmirdim bəs şamdakı bədbəğcə mahac, Əli haqqı ilədi hər an, Əlisiz yoxdu nicat. O ki öz qatilinə qarşı nəzakətli olur, qoruyur haqqın onun hər dəmə adaletli olur, amma zalimlərə qarşı hər an isyanda idi, bir ömür eşq ilə haqq uğruna meydanda idi, kim ona iman edər, cənnət rızvan qazanar, kim onu inkar edər, nar cehənnəmdə yanar. Çox şükür Allah'a ki mən də tərəfdar Əliyəm, adım aslandır Əli, eşqi ilə yarəliyəm. İnşallah edərəm mən onu sevməkdə davam, dönər olsam ağa mın haqqı mənə olsun aram dönər olsam maqamın haqqı mənə olsun salavat